Türkandan gözlənilməz hərəkət. Efrə telefonla buraxmadılar deyə görün nə etdi. Türkan və Əzadə qonaq çağırılan verilişlərin birində qalmaqalın mərkəzində yer alıb. Milli Az, Titul Az'a istinadla bildirir ki, müğənniyə verilişdən öncə efrə telefonla daxil olmağın qadağa sayıldığını bildiriblər. Türkan bu şərti qəbul etməyib. Müğənni əsəbini telefondan çıxıb. O, telefonu yuxarı mərtəbədən atıb. Bununla bağlı Tarix Əliyevin verilişində Roza Zərgərli məlumat verib.